Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Son günlər Azərbaycanda koronavirus infeksiyasına yoluxma sayının kəskin artması ilə cəmiyyətdə karantin qaydalarının yenidən sərtləşdirilməsi ilə bağlı məlumatlar yayılır. Bununla bağlı martın 13-də Nazirlər Kabineti yanında operativ qərargahın brifingi də keçiriləcəyi deyilir. Ancaq bu günə qədər brifinglə bağlı rəsmi heç bir məlumat yayınlanmayıb. Asfibertom sabah brifingin keçirilib-keçirilməyəcəyi haqqında məlumatı dəqiqləşdirmək üçün Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədovla əlaqə saxlayıb. Qurumun sözcüsü deyib ki, bu haqda dəqiq məlumatı yoxdur. Martın 13-də operativ qərargahın brifingi olması ilə bağlı məlumatım yoxdur. Brifing olacaqsa, əvvəlcədən mətbuata məlumat veriləcək.